Azərbaycan Milli Elmlər Akademiyası qurumun prezidenti Ramiz Mehdiyevin koronavirusa yoluxması haqda yayılan məlumatlara aydınlıq gətirib. AMEA İctimaiyyətlə Əlaqələr və İnformasiya Şöbəsindən Mediaposta daxil olan açıqlamada deyilir. Bugün AMEA prezidenti akademik Ramiz Mehdiyevin güya koronavirusa yoluxması ilə bağlı bəzi kütləvi informasiya vasitələrində məlumatlar yayılıb. İctimaiyyətin diqqətinə çatdırırıq ki, yayılan məlumatların heç bir əsası yoxdur və onlar həqiqəti əks etdirmir. Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti akademik Ramiz Mehdiyevin səhhətində heç bir problem yoxdur və o iş başındadır.